Alo. Salam əleyküm. Salam. Kanal 13-dəndir sizi narahat edirik, Teymur Kərimov. Haradan? Kanal 13 internet televiziyasından. Bu Əliyev Xeyrullah bizə müraciət edibdi. 3 ildir onun istintaq gedir. Yəni onun muska avadanlıqlarını oğurayıblar. Onunla bağlı sizin də mövqeyinizi bildirmək istəyirik burada. Onunla bağlı, qardaşım, öncə siz məndən bu müsahibə alırsınız. Bu telefonda bu məlumat verilmirədi, qardaşım. Bizim bununla bağlı daxilçilər mətbuat idarəsi var, ora müraciət edin. Mən sizə biraz siz tanımıram, eləmirəm, özdən gedirsiniz. Məsələ, məlumat verin. Tamam, müəllim. Yəni, biz ora da müraciət edirik onunla bağlı. Bəli. Onunla bilmək sizin onunla bağlı cinayətdir. Hazırda iş gedir. Başa düşdüm, bununla bağlı. Nədir, özü də bilir, məlumatı da var, özünə də məlumat verilir. Heç, prosto o istintakın gedişindən narazıdır, ona görə bir... İstintakın gedişatından da bu olmayan işlər istintak hərəkətlərə bağlıdır. Bizim də o, bizə qoymaraq hansı o, bizim hərçi, hansı bizim bağlı qalsın. Bizə hansı nə deyil, kimlərdə şübhələr, bütün hansı adamlar dindirilib, eləlib, telefon nömrələrdən çıxsın, başım nömrələrdə, başqın, yəni sizlərin istintak hərəkətlərə bağlıdır. Bəli, müəllim. Deməli, o kamera məsələsi var. Deyir, iddia edir ki, kameralar silinibdir. Sağ olun, müəllim. Təşəkkür edirik. Mən Əliyev Xeyrullah, musiqiçiyəm. Təqribən 35-36 ildir bu sənətdə. Ancaq musiqi fəaliyyətindən məşğul olmuşam. Musiqidən balalarıma çörək pulu qazanmışam. Təqribən 2013-cü ildə mayanın 26-27 mənə zəng oldu ki, bəs bizə musiqiçi lazımdır, qarmon, bir də aparaturada toya. Sizin nömrə üzəyi faiq atdı musiqiçi verib. Nömrəsi də 055-418-75-25. Adım da mənə Məmməd təqdim elətdə, Mamid. Mən özüm prodüsterəm, musiqiçiləri toy aparıram. Və sizə qatar gələr, 2 günlük toy var, sənə də nömrü veriblər, musiqiçilər faiq atdı musiqiçi. Bəs bizə şey ediblər ki, siz yaxşı musiqiçisiniz, bəs aparatçılar var, bir yerdə gedir. Mən ona dedim ki, gəl görüşəyə, birinci söhbət eləyək də. Bu dedi, mən toylardayam. Başım qarşıqda, bu gündən bu rayondayım, Sabah Mincəsi, ora-bura rayonlara da gedirəm, musiqiçiləri aparıram, yaxşı musiqiçiləri. Aynı ilə 31-i gələcəm tezdəndən, maşınla gələcəm, Görgöz Mercedes-i metallik rəyinə, nömrəsi də 10NS-269. Nəsə, vədələşdiyimiz vaxt tamam oldu, səhər tezdəndən saat aradası 6-ya qalmış. Ona qədər də zəng eləmişdim, 3-4 dəfə ki, bizi şey eləmədə, Allah da beləyəsən, biz bilək işimizi. Dedim, yox, problem yoxdur, gələr söhbət eləyərək. Mən də Yaşıl Bazarın arxa tərəfində oldum. Adresi dediyim, birinci dedim, kainatda olacam, onda kainatda da işləyirdim, kainat çalıb. Dedim, bir yerə yığ, aparatlarda, biz kainatda olmasın, elə hamısını bir yerdə götürək, evdən götürək, ya kainatda. Tezdəndən saat aradası 5-də mənə zəng elədi, Məmməd. Tezdəndən gəldi, mən də adresi dediyim ünvanə. Gəldi Yaşıl Bazarın, elə özü həyətə içəriyib. Dövcöz Mercedes, maşın nömrəsinə baxıram, 10NS-269. Yaşda da olar aradası 47-50 yaşı belə təqib eləmək ki. Bəsə açıqı var idi, gözündə, gözün belə görə bilmədi. Nəsə gəldi, bəs mənəm, gəlmişəm, tuvalet gedəcək. Mən dedim ki, haradadır? Dedi, Zaqatalada, bəs palatka toydu belə falan. Dedim, yoxu, mən palatkaya gedmək istəmirəm. Dedi, şeydə problem yoxdur. Buradan da Aznefdən də musiqiçilər var, gedəcək, o musiqiçiləri də tanıyırsan, görəcək, bir yerdə çıxıb gedəcək. Oxuyanlar zatlar da gələcək, belə yaxşı toydu, belə deyilədi. Nəsə, bununla başladı, aparatları gətirdiyim maşına yüklədiyim. Aparatının da qiyməti təqribən hamısı hesablamışdım, 17.580 manat. Qarmon, aparatura, 4 kolonka, mikrofonlar zatda. Mən yüklədi, həyətdən çıxanda məndə də biliyorsun, privıqdır, həyətdən çıxanda maşınlar da yaxın-yaxındır, arqadır. Dedim, bir də baxım, sürtüb eləyər də maşın azada.
rahat çıxam. Dala qabağa elə verdi, elə arxadan gəlib çıxar-çıxmazdı, əlim attım ki qapıya, 400 Mercedes. Minəm qabağın qapıya. Bu da zonlu sür, mənə də itərə, əlimlə tutmuşam qapı. Yıxıldım, əyağım yadım sıyrıldı da, elə maşını çəkdim 2-3 metr. Ondan ona durdum, qaçdım dalınca, Vaykoma tərəfdən yoxdur, bu şəhər, Nərmanova. Orada qaçdım, gəldim, bir də maşın gördüm, gəlir Jiguli taksi, əl elədim, nəsə saxladı, dedim, sür də, mən də təngi nəfəs. Sürdü, gəldi bu Yaşıl Bazarının qabaq tərəfində, mərkəz üçüsə. Üçüsə ilə prospektdə saxlatdırdım, Nərmanova cəraz kimidim böyrümdə. Burada da kamera zadı var. Baxdım, gördüm, maşın görüşmürdü, yolda açıldı, nəm, sağa döndü, sola döndü, düz getdi. Təzədən qayıtdım evə, sıra zeyirdən 102-yə zəng elədim. 102 xidmətində dedim, bəs belə-belə 10 NS 269 metallik rəngdə, boz rəngdə yadım. Məmməd adlı şəxs, telefon nömrəsi də 055-418-75-25. Bəs aparatlarımız adımı belə sürdü getdi, mənlə belə bir də tuayət edəcək. Burada qaçıqdı da o üçün, özümə də xəsarət vuraraq sürdü qaçdı. Orada 102 xidmətində də qız idi də. Danışam. Bir də 10 gün ərzində sizin aparatınız tapılıb veriləcək, arxayın olun belə bulan. Mən də özümə gələ bilmirəm, uşaqlar da durublar yuxudan, nə haldayım, xıllatmıyorlar. Nəsə, saat artısı 9-da mənə zəng olundu ki, gəlmə 18-ci polis bölməsi. Gittim orada Uçaskova izahat zadı yazdırdı, elədi, yazdım. Necə oldu da hadisə bulan. Mən dedim ki, indi operativ işləsəydiniz, sələz polisə zəng eləsəydiniz, yəni ki, o 100% tapıb, çünki kamerada varaq, bəqə, haradan gedir, küçəmizdə də o zibil yeşin yanında, bazarın yanında, orada hər yer kamera, hara baxsan kamera. Böz tapa bilər sizə. Mən də tanımıram, burası bir nömrə var, əl nömrə var, maşin nömrə, mən də elə bildim ki, toya gedəcək, özə dedi, gedəcək, az nixtə muskatlar da görəcəksən orada. Mən dün yəqin belə, həmişə belə gedmiş, rayon azadır. Gedim uskatları görəcəm, bir yerdə başqa maşın da bizə qoşulub gedməlidir. Eləm ki, yazdım ərzə, əzad, izahat, izahat. Polis bölməsində yazdı da? Hə, da 18-də. 18-də polis bölməsində. Sonra özüm rahat olamadım, qayıtdım, gəldim MV-deyə. Gəldim orada, şimdi pis vəziyyətdə dedim ki, mənim belə-belə aparatlarım gedib, mən istəyirəm, mənə canam nazir qəbul eləsin, kimsə qəbul eləsin də bəs qalmışam belə. Elə bir ürəyimə damlı işi, nəsə bunlar mənə ola bilər, belə də işi düz aparmaz, sırası kiməsə deyin, mənə işimi həll eləsin. Oradan da mənə Kamil Məmmədov var, bu da tədqiqatçıdır. Zəng elədi ki, bəs şeydir, sən orada haradasan, dedim, emin edir, dedi, oradan ağırsan, gəbələ sənə aparatını biz tapıb verəcək, oradan sənə ağırsan ki. Mən də nə bilim, gəldim, bunları təzədən tədqiqatçıda izahat götürdü. O vaxtdan belə 3 ildir, mayın 31-i 3 il tamam olur. Nə aparatım tapılır, nə instrumentlərim tapılır, harada yazıram, elə deyil, iş gedir, məşruqlar gəlir, məşruqlar iş aparılır. Halbuki iş 3 aydan artıq gedmir, də 4-də bağlanır. İşi bağlayıblar da qalıb, mən də heç yerdə işləmirəm. İşin bağlanması haqqını verirlərsən, məktub nəsə? Hə, məşrub var, bağlanıb, göbələr təzədən açıb, yenə bağlayıb. Kağızlar var da, mənə məşrublar gəlib. Burada polisdən, MV-dədən. Bəs bu, məktubda nə deyirlər yəni tankı? Deyirsiniz, musiqi alətlərinizi, bəs belə mamidatlı şəxs uğurlaması barədə iş gedir, cənayət işi gedir, tapılığında sizə xəbər verir. 3 ildir bu, ancaq belə şablon məşrublar gəlir. Ancaq, yəni, arada heç nə yoxdur, elə mən də ora, bura, yola qaç, ora qaç, bura qaç, bilmirəm, özümdən ağayım, uşaqları qalıb, beləncə, heç yerdə işləmirəm. Arada müraciət edirsən, iş yox, məşğulda durmuşam işə də, yəni, çoxda, iş orada da yox. Əvvəl sosial yardım alırma, o da alırma. Uşaqlar da balaca, biri 7-də oxuyur, biri 5-də oxuyur, bilmirəm, nə ağayım, evdə də dəyişdiyəm mənimdir. Ki, nə biləm, evimin Əşyaların zadını satıram üzvüsüdən, qızılların zadı, uşaqlar az qalmaz. Özümdə musiqisi dedim, hər şeyim gedib, hər şeyimə alıblar. Elə bir tütü var, dövlətim əlimdən gedib, qalmışam, nağırmam. Musiqi zadan, onu şeyləm, bir yerdə də iş yoxdur, fəhlədə mənə götürüm, 51 yaşım var. Zaman adamı götürüm. Arada şey, qar olsun istəyirəm, arada gedirəm məktəblərə, ora, idarələrə, qar olsun, nəsə olsun, aidəsə olsun, 150-200 man, nə olur, gə
gelmişdi. O da yox. Bəs bu məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət edəmisiniz? Bəli, müraciət eləmişəm. Onlar nə deyir cavabında? Yəni onlar deyir. Həmin o məktublar gəlir, yəni ki, bəs belə-belə sizin işinizə baxılır. Mən deyirəm, hara baxılır? 3 ildə hara baxılır? Kamera var. O vaxt baxın, kamera pozublar, mənim indi yoxdur kameralar. O vaxt var, qalılaq kamera 4 ay müddətində. İki aparan düz aparmayıb ki, kamerada baxmalı idi, bunlar sərəsi tapmalı idi, maşın nömrə var. Bu anten dairəsi də sizə sevdilər, telefonla tapardılar. Mənim başqa şeylər, mən də polis deyirəm ki, onlar bilməlidir də mən. Onları başa salası deyirəmsin, necə tapmalısın. Aparatların, pasportlarını vermişəm, nömrəsinə kimi. Təzə almışdım özümdə, elə bir borc götürmüşdüm, qohumdan, dostdan, tanışdan, 18 minə yaxın. İndi bilmirəm, evimi satayım, borcumu vereyim, ya uşaqlara baxım, ya özümü öldürəyim, işlə tapam verəm. Bilmirəm, nə alimə başı bitirmişəm. 3 ildə belə qalmışam yollarda. Belə də baxan yox. Hepsində bir köməl. 3 il müddətində işi istindaqdan başqa bir yerə köçürmüyüklər, məni prokuratura ayına falan, yoxsa elə polis bölməsində? Qalıb polisdə. Polisdə də Nərman oranında müstəntiq Vali Nəbiyə baxdı. Polis idarəsində köçürülüb iş yoxsa bölmədədir? Yox, bölmədən köçürülüb Nərman oranı əsas idarəyə. Əsas idarə, müstəntiqdə. Müstəntiqdə. Hal-hazırda iş bağlıdır yoxsa davam edir? Valla, nə bilim, gəh bağlayırlar, gəh açırlar, məktublar da var, şablon məktublar damcı yazıb ki, bəs yedir, işə gedir bu barədə. İş hara gedir, işi bağlayıb atırlar, harada gedir iş. Heç mənə fikirləşən, iş getsə mənə fikirləşənlər, sonra gəlinətər eləyə, nəsə köməkli eləsin, heç bir də elə... Yəni, başqa orqanlara müraciət edəmsinizmə, prezident aparatına falan? Prezident, hələ hər ayın əvvəli gedirəm prezident aparatına, Fuad Ələsiyyəm, canım Fuad Ələsiyyəm qəbuluna, MVD-yə yazıram, prokuraturaya yazıram. Prokuraturada da Nərman Uğrayın prokuraturasında olmuşam, Bakışəhər, baş polis prokuraturada olduğum general Əsiyyədir. Özü də dedi ki, düz deyirdi, bu adam maşınla gəlib, başqa planetdən gəlməyib ki, maşın var kamerada, tapsınlar, gətsinlər cəmadın əşyasını versinlər, nətər olur ki bu. Polis nə üçün deyilə ki, kimsə birbirində yumruq təpi vuracaq, gedib şey eləyəcək. Tapsınlar, işləyə bilmirsən, iki təfil ver, işləyən işləsinlər. Ondan sonra düzgün işləmirlər ki, tapmırlar da, belə çıxırlar. Sonda müraciətiniz hansı formadadır ki, yəni nə istəyirsiniz? Müraciətim üçün mən istəyirəm ki, mənim alətlərim, qarmonum, aparaturam tapılsın, versin özümdə. Mən də gedim balalarıma çörəyə bulacaq. Əşsalda bilmərəm də nə var. Balalarım evdə acını. Bir nəfər gəlib evdə baxmır ki, bir adamın şəraiti nədir. Məktubda yazıram, bəs acından öləm. Gedib bazardan mən yerdən kartof yığıram, soğan yığıram, uşaqlarımı dolandırıram. Haradan alın? Gedim oğurluq eləməliyəm.